ümumiyyətlə övladı hər yerdə nəzarət eləmək lazımdır. Bu nəzarət elə bağçadan başlayır, məktəbdən davam edir. Daha sonra, yəni hər yaş dövrünün öz çətinliyi var. Elə bilməyin ki, universitetə daxil olduysa onu rahatlıqla azad buraxmaq olur da. Yəni hər yaşın öz çətinliyi var, öz ətrafı var, öz kriteriyaları var dostlar. Ona görə nəzarət hər zaman övladın üzərində vacibdir.